Xeyr olsun, əziz tələbələr. Bugün sizinlə klinik farmakologiyada növbəti mühazirəmiz təxirə salınmaz vəziyyətlərin təcili farmakoterapiyası mövzusunda olacaqdır. İlk öncə gəlin mühazirənin planı ilə tanış olaq. Deməli, plana əsasən biz bugün ürək və ürək damar sistemi ilə bağlı təxirə salınmaz hallardan, ağciyər və tənəffüs sistemi ilə bağlı təxirə salınmaz hallardan, ümumi anafilaksiya və anafilaktik şok ilə bağlı təxirə salınmaz hallardan və endokrin sistemi ilə və şəkərli diabetlə bağlı təxirə salınmaz hallardan söhbət açacağıq. Ümumiyyətlə, mühazirə materialını hazırlayarkən mən Azərbaycan və Rus dillərindən müxtəlif ədəbiyyat materiallarından, klinik farmakologiya dərsliklərindən və həmçinin internet resurslarından istifadə etmişəm. İlk növbədə mən istəyərdim ürək və ürək damar sistemi ilə bağlı təxirə salınmaz hallardan danışaq. Deməli, bu hansı vəziyyətlər yarana bilər burada? Deməli, ilk növbədə ürək çatışmazlığı və onun növlərindən, ağciyər ödemindən, ağciyər ürək asmasından, kardiogen şokdan və hipertensiv krizlərdən söhbət açmaq istəyərdim. Ümumiyyətlə, ürək çatışmazlığı nədir? Onu da qeyd etmək istəyərdim ki, ürək çatışmazlığı ayrıca sərbəst bir xəstəlik deyildir. Bu və ya digər, ürəyin bu və ya digər xəstəliklərinin fəsadlaşmış, deməli, progressivləşmiş forması o nəticəsində yaranan bir sindromdur. Deməli, ürək çatışmazlığı, dediyimiz kimi, ürəyin bu və ya digər xəstəliklərinin fəsadlaşması fonunda yaranan, ürəyin nasos funksiyasının pozulması ilə müşahidə olunan və deməli, orqanizmin hemodinamik funksiya, hemodinamik balansı ilə deməli, ürəyin imkanları arasında disbalans olduqda əmələ gəlir. Klinik gedişatına görə deməli, ürək çatışmazlığı xroniki və kəskin olaraq iki yerə bölünür. Xroniki ürək çatışmazlığı, deməli, simptomların ləng inkişafı, yəni uzun illər ərzində, bir neçə il müddətində inkişaf, tədricən inkişaf etməsi ilə simptomların aşağıdan yuxarıya doğru, yəni kəskinləşməsi ilə özünü göstərir. Kəskin ürək çatışmazlığı isə birdən-birə, yəni qəfləti başlanması ilə, simptomların birdən-birə təzahür etməsi ilə, deməli, xroniki ürək çatışmazlığından fərqlənir. Ürək çatışmazlığının etiopatogenezinə gəldikdə isə dedik ki, ürək çatışmazlığı ayrıca bir xəstəlik deyildir. Bu və ya digər xəstəliklərin fəsadlaşmış formasıdır. Bu xəstəliyə ürəyin işemik xəstəliklərini, arterial təzyiqin həddindən artıq kontrolsuz, həddindən artıq yüksəyə qalxması nəticəsində, sonra travmalar, ağciyər tromboembolyaları nəticəsində, ürək əzələsini zəiflədən infeksiyalar nəticəsində, ürək anevrizmasının laylaşması nəticəsində, sonra qalxana bənzər vəzinin hiperfunksiyasından, yəni hipertiriozlar nəticəsində, ağır anemiyalarda, miyokarditlərdən, bəzi metallarla, bəzi deməli, maddələrlə zəhərlənmələr, hidrogen sulfid ola bilər, ammonium xlorid ola bilər, nitrat turşusu və s. bu kimi maddələrlə zəhərlənmələr nəticəsində, yəni kəskin ürək çatışmazlığına gətirib çıxarda bilər. Xroniki ürək çatışmazlığının simptomlarına gəldikdə, deməli, bu zaman nə baş verir? Deməli, ayaqlarda, əsasən topuq nahiyəsində, ətraflarda dekompensa olunan şişlərin əmələ gəlməsidir, deməli, ödəmlərin toplanmasıdır, orqanizmə artıq mayenin toplanması çəkinin artıqlığına gətirib çıxardır. Ondan sonra fiziki iş zamanı xəstələrdə tənginəfəslik olur, vəziyyətin pisləşməsi, yəni xroniki ürək çatışmazlığı, əgər uzun illər davam edərsə, hətta bu xəstələrdə sakitlik halında belə gətirib tənginəfəslik halına çıxarda bilir. Digər bir simptomu ortopneyadır. Ortopneya nə olan bir şeydir? Yəni, ortopneya xəstələrdə gecə saatlarında kəskin boğulmalarla müşahidə olunan öskürək tutmalarıdır. Yəni, bu xəstənin yaşayış tərzini biraz da pisləşdirir. Yəni, gecə yuxusunu biraz da pisləşdirmiş olur. Sonra tezləşmiş ürək döyüntüsüdür ki, belə xəstələrdə ürək döyüntüsü, ürək vurğularının sayı 90-100-dən artıq olur. Sonra bu xəstəliklərdə gündüz diurezin azalması baş verir və bunun nəticəsində də birinci qeyd etdiyim kimi ayaqlarda, deməli, ətraflarda ödəmlərin toplanmasına gətirib çıxarır. Bundan başqa, deməli, ümumi yorğunluq, halsızlıq, iştahanın azalması və hepatomegaliyalara, kardiomegaliyalara səbəb ola bilir. Buna nədir? Hepatomegaliyalar, deməli, qaraciyərin həcminin böyüməsi, kardiomegaliyalarsa ürəyin həcminin böyüməsi nə gətirib çıxarır.
Diagnostikasına gəldikdə, əgər xəstə özündə bu simptomları hiss etdikdə, ilk növbədə həkimə, kardioloqa müraciət etməlidir. Həkim ilk növbədə düzgün anamnez toplamalı və bundan sonra qanın ümumi klinik və biokimyəvi analizi aparılmalı, döş qəfəsinin rentgenografiyası edilməli, elektrokardiografiya, exokardiografiya, koronografiya və ventrografiya tədbirləri deməli, həyata keçirilməlidir. Kəskin ürək çatışmazlığı nədir? Dedik ki, kəskin ürək çatışmazlığı xroniki ürək çatışmazlığının öz kliniki gedişatına görə fərqlənir. Kəskin ürək çatışmazlığında simptomlar birdən-birə tədricən, birdən-birə kəskin inkişaf edir və burada etiopatogenezində duran əsas səbəb demək, kiçik qan dövranında hidrostatik təzyiqin artmasıdır. Kiçik qan dövranda, yəni ağciyərlərdə təzyiqin yüksəlməsi hipertoniya nəticəsində, hipertoniya fonunda ürəyin nasus funksiyası, sol mədəciyi nasus funksiyası yığılma qabiliyyəti azalır. Venoz qanı, deməli, kiçik qan dövranında qanın axının çətinləşməsinə səbəb olur. Ağciyərlərin distal hissəsinin, mənfəzinin daralması və effektiv nəfəs almanın pozulmasına gətirib çıxardır. Deməli, ağciyərlərdə dedik ki, hidrostatik təzyiq artır. Nədir hidrostatik təzyiq? Yəni, sükunət halında mayenin damar divarına göstərdiyi təzyiqdir. Bu təzyiq nəticəsində qanın maye hissəsi ağciyər interstisial sahəsinə keçir və bu da ödəmlərin əmələ gəlməsini səbəb olur. Deməli, kəskin ürək çatışmazlığının klinik təzahürləri özünü ürək asması şəklində, buna ağciyərlərin interstisial ödemi deyilir. Sonra ağciyər ödemi şəklində buna ağciyərlərin alveolyar ödemi deyilir və kardiogen şok şəklində özünü göstərir, təzahür edir. Ürək asması nədir? Dedik ki, ağciyərlərdə kiçik qan dövranında hidrostatik təzyiq artır, qanın maye hissəsi ağciyər deməli, interstisial sahəsinə keçməyə başlayır ki, bu da ödemlərə deməli, gətirib çıxardır ki, deməli, damı, mayenin həddindən artıq toplanması ağciyər ventilyasiyasını pisləşdirir. Bu zaman xəstədə öskürək, təngi nəfəslik, öskürək və boğulmalarla müşahidə olunur. Həmçinin boğulmalarla müşahidə olunur. Həmçinin bu zaman xəstədə ağızdan köpüklü, deməli qırmızı köpüklü hayxırmalar da gəlir. Ağciyər ödəmində isə həmin interstisial sahəyə keçmiş deməli, eksudat sonradan ağciyərlərin alveollarının tərkibinə, daxilinə şəkildən də gördüyümüz kimi bu normal ağciyər alveoludur. Bu isə eksudatla dolu ağciyər alveoludur ki, alveolların tərkibinin eksudatla dolması deməli, tənəfüsün çətinləşməsinə, ventilyasiyanın pozulmasına və kəskin boğulmalara gətirib çıxarır. Terapiyasına gəldikdə, deməli, nə etmək lazımdır? İlk növbədə xəstəyə dietik tədbirlər tövsiyə olunur. Bu nədən ibarətdir? Xörək duzunun, mayenin məhdudlaşdırılması. Bildiyimiz kimi, xörək duzunun gündəlik insan orqanizminin tələbatını ödəyəcək miqdarı 5 qramdır. Yəni, bundan artıqının qəbul olunması, orqanizmin artıq mayenin toplanmasına və bayaqdan dediyimiz həmin klinik mənzərənin bir az da pisləşməsinə gətirib çıxarır. Ona görə də xəstələrdə hətta xörək duzunun miqdarını 2 qrama və ondan da aşağı salmaq məsləhət görülür. Maye qəbulunun məhdudlaşdırılması da eyni ilə. Həmçinin qəbul olunan qida bu zaman kalorili olmalıdır, asan mənimsənilməlidir və tərkibi vitaminlərlə, zülallarla zəngin olmalıdır. Deməli, digər bir tədbir fiziki aktivlik rejiminin təyin edilməsidir ki, bu da deməli, xəstələrə kardiogen gimnastikaların, deməli, ürək gimnastikalarının təyin edilməsi, psixoloji reabilitasiyanın təyin edilməsi, sonra medikamentoz müalicənin, ən əsas medikamentoz müalicənin aparılması, bundan sonra elektrofiziyoloji müalicə tədbirləri və nəhayət, deməli, cərrahi, mexaniki müalicə tədbirlərini tətbiq etmək lazımdır. Müalicə tədbirləri dedikdə nəyi nəzərdə tuturuq? İlk növbədə xəstədə ortopneyanı aradan qaldırmaq lazımdır. Ortos, şaquli düz deməkdir, pnoe tənəfüs deməkdir. Yəni, dediyimiz kimi, xəstədə gecə kəskin öskürə tutmaları, boğulmalar olur ki, bu zaman xəstənin vəziyyətini uzanıqlı vəziyyətdən şaquli vəziyyətə, yəni oturaq vəziyyətə gətirmək lazımdır ki, bu boğulmaların təngi nəfəsinin nisbətən azalmasına kömək edir.
Həmçinin yuxarı tənəfüs yollarının köpüyünün deməli aspirasiyası. Dedik ki, yuxarı tənəfüs yolları eksudatla, maye ilə dolu olduğu üçün tənəfüs prosesi pozulur, təngi nəfəsliyə səbəb olur. Bunun üçün xüsusi aspiratorlardan istifadə edərək həmin köpüyü tənəfüs yollarından kənarlaşdırmaq lazımdır. Həmin aspiratorların istifadəsi ya xəstənin yaxınları tərəfindən və yaxud da tibb işçiləri tərəfindən həyata keçirilir. Digər bir tədbir köpük söndürücülərin təyinidir ki, köpük söndürücülər nədir? Köpük söndürücülər deməli nəmləşdirilmiş, spirtlə nəmləşdirilmiş oksigen ingalyasiyası deməli edilir bu zaman. Əgər bu da kömək etməzsə, vena daxili 33%-li etil spirti 10-15 ml deməli miqdarında təyin etmək lazımdır. Növbəti tədbir venoz damar sıxıcıların qoyulmasıdır. Bu damar sıxıcılar adi bildiyimiz figma manometri manjeti də ola bilər. Yəni bundan istifadə edərək aşağı yuxarı ətraflara, hər 4 ətrafa növbə ilə 3 ətrafa deməli manjetlər qoyulur. Manjeti qoyan zaman çalışmaq lazımdır ki, arterial deməli damarların sıxılmasını etməyə, yəni arterial qan axımını təsir göstərməyə, yalnız venoz damarlarının sıxılmasını çalışmaq lazımdır və burada deməli manjet Manjetin sıxılması sistolik təzyiqdən aşağı, diastolik təzyiqdən yuxarı olmalıdır. Hər 15-20 dəqiqədən bir manjetlərin yerləri dəyişdirilir, yəni boş ətraflara yerləşdirilir. Ümumiyyətlə, manjetlərin qoyulması 1,5-2 saatdan artıq çəkə bilməz, çünki bu ətrafların nekrozuna, yəni hipoksiyasına gətirib çıxardır. Əgər bu tədbir də bizə kömək etməsə, onda qanın eksfuziyası tədbirindən istifadə etmək lazımdır ki, qanın eksfuziyası nədir? Bu da yəni venadan 400 ml-ə qədər qanın çəkilib kənarlaşdırılması. Yəni venoz qanının axınının, ürəyə venoz qanının gəlməsinin deməli yavaşıtmaq üçün venadan 400 ml qan çəkilib kənarlaşdırılmalıdır. Sonra növbəti tədbir sedativ maddələrin tətbiqidir ki, əgər xəstənin huşu özündədirsə də, burada psixoloji durumu yaxşılaşdırmaq üçün sedativ maddələr təyin edilməlidir. Burada ilk seçim preparatı kimi morfin hidroxloritdən istifadə olunur. 0,1%-li 1 ml deməli, məhlulunun yeridilməsindən istifadə olunur. Nəyə görə morfin hidroxlorid? Çünki morfin hidroxlorid bildiyimiz kimi həm güclü narkotik analgetik olduğu üçün həmin atidoz şəraitində işləyən deməli orqan və toxumalar atidoz təsirindən deməli orqanizmdə ağrılar olur. Həm bu ağrıları götürür, həm sakitləşdirici, psixoloji fona sakitləşdirici təsir göstərir. Bundan əlavə morfin hidroxloriddə tənəffüs mərkəzinə süsləşdirici, nisbətən də olsa süsləşdirici təsiri vardır ki, bu da təngi nəfəsliyin nisbətən azalmasına səbəb olur. Əgər xəstədə morfin hidroxlorid preparatının qəbulu ona əks göstəriş vardırsa, ona qarşı həssaslıq varsa və ya hamilə xəstədirsə də bu zaman onun həmin preparatı digər neuroleptiklərlə, məsələn droperidolla və yaxud da droperidol, relanium və s. bu kimi preparatlarla əvəz etmək olar. Deməli, əgər damar genişləndirici preparatların təyini, damar genişləndirici preparat kimi əsasən burada nitratlar təyin olunur ki, qısa təsir müddətinə malik olan nitratlardan istifadə olunur. Bildiyimiz kimi bu hansı preparatlardır? Nitroqlitserin, dilaltı yeridilən tabletləri, 1-2 tablet nitroqlitserin dilaltı da yeridilir və yaxud da 1%-li sulu məhullu vena daxili yeritməklə təyin olunur. Əgər xəstədə arterial hipertenziyanın deməli, yüksəlməsi halı varsa da, bu zaman natrium oksibutirat preparatı təyin olunur. Qanqliyoblokatorların təyinə gəldikdə, qanqliyoblokatorlar, əgər bizə damar genəldici preparatlar kömək etmədikdə, bu zaman qanqliyoblokatorlarda, məsələn, pentamin preparatının təyini etmək lazım gəlir. Əgər ürək çatışmazlığı arterial təzyiqin aşağı düşməsi fonunda gedirsə də, bu zaman adrenomimetiklərin təyini, natrium nitroprusid preparatını təyin etmək, deməli, adrenomimetik preparatların təyini ilk növbədə keçmək lazımdır ki, burada da deməli, əsasən dofamin, dobutamin preparatlarının deməli, yeridilməsindən istifadə olunur. Teoretiklərin təyini, dedik ki, kiçik qan dövrəndə hidrostatik təzyiq artır. Bu hidrostatik təzyiqi aşağı salmaq üçün diuretiklərdən istifadə olunur. Diuretiklərdən də
deməli 20-40 mg dozada furosemid vena daxili yer edilir. Ürək glikozitlərinin təyini burada o qədər də tam öyrənilməmişdir, lakin ehtiyac olarsa deməli ürək glikozitlərindən strafantin, korglikon preparatlarının təyinini etmək lazım gəlir. Glukokortikosteroidlərin təyinə gəldikdə isə bunlardan da prednizolon preparatı, deməli 30-60 mg dozada yer edilir. Qanın eksfuziyasında dedik ki, 400 ml qan çəkilib, deməli kənarlaşdırılır. Kardiogen şok nədir? Dedik ki, ürək çatışmazlığının ən ağır forması, yəni ölümlə nəticələnən formalardan biri kardiogen şok halıdır. Kardiogen şokun əsasında duran əsas deməli patogenetik səbəb sol mədəcik çatışmazlığının nəticəsində vuruq həcminin kəskin azalmasıdır. Bu zaman arterial təzyiq aşağı düşür, reflektoru olaraq qanda noradrenalinin miqdarı artır. Bu da ümumi periferik damar müqavimətinin artmasına köməklik göstərir. Amma ümumiyyətlə nəbz həcmi azaldığına görə, vuruq həcmi azaldığına görə mikrosirkulyasiya pozulur, hipotoniya getdikcə dərinləşir. Orqan və toxumaların, deməli, qan təchizatının pozulması metabolik asidoza gətirib çıxarır. Kardiogen şokun diagnostikasına gəldikdə, burada ilkin əlamət kimi arterial təzyiqin birdən-birə düşməsi, 80 mm civə sütunundan aşağı olması, nəbz təzyiqinin azalması, 20 mm civə sütunundan aşağı olması, ürək vuruqlarının dəqiqədə 120-dən yuxarı və yaxud da 60-dan, hətta daşı 45-ə qədər düşür, 45-dən aşağı olması, mikrosirkulyasiyanın pozulmasıdır, ağrı sindromudur, dedik ki, kəskin metabolik hal olduğu üçün, asidoz olduğu üçün burada xəstələrdə ağrı sindromu olur. Böyrək çatışmazlığı ilə nəticələnir. Burada oliqouriyalar, yəni CD-in saatda həcmi 20 ml və hətta ondan az gətirib anuriyaya, yəni CD-in tam kəsilməsinə gətirib çıxarır. Qanda qalıq azotunun miqdarı artır. Bu zaman xəstədə düşüncənin pozulması, alaqaranlıqlaşması, hətta huşun itməsi ilə nəticələnir. Deməli, kardiogen şok patogenezinə görə həqiqi kardiogen şok, reflektoru kardiogen şok və aritmogen kardiogen şoklara bölünür ki, həqiqi kardiogen şok zamanı dedik ki, ürəyin vurğu həcminin azalması hesabına mikrosirkulyasiya pozulur. Burada deməli orqan və toxumaların metabolizminin pozulmasına gətirib çıxardır ki, bu zaman deməli həqiqi kardiogen şok inkişaf edir. Onun deməli müalicəsinə gəldikdə burada ürəyin zəifləmiş işini yaxşılaşdırmaq üçün simpatomimetiklərdən dofamin, dobutamin preparatının yer edilməsinə istifadə olunur. Qanda durğunluq yarandığı üçün damarlarda trombozların əmələ gəlməsi baş verir. Bu trombozların aradan qaldırmaq üçün antitrombolitik preparatlar məsələn, heparin 5000 təsir vahidi miqdarında gündə 2 dəfə təyin olunur. Həmçinin glukokortikoidlərlə, prednizolonla müalicə 30-60 mg kilogram dozada deməli, təyin olunur. Reflektoru kardiogen şoka gəldikdə dedik ki, orqanlar, orqan və toxumalar uzun müddət kəskin ağrı şəraitində işlədiyindən burada reflektoru olaraq arterial təzyiqin daha da aşağı düşməsinə gətirib çıxardır. Onsuz da pis olan vəziyyəti biraz da pisləşdirir. Deməli, burada ilk növbədə ilkin tədbir kimi deməli, anginoz tutma zamanı narkotik analgetiklərdən, yəni ağrıları aradan qaldırmaq üçün güclü narkotik analgetiklərdən morfindən, promedoldan deməli, istifadə olunur. Həmçinin neyroleptiklərdən pentamin preparatını təyin olunur. Növbəti bir deməli növü aritmogen kardiogen şokdur ki, burada dedik ki, arterial təzyiqin oynaması, yəni 120-dən üzr istəyirəm, ürək vurğularının oynaması 120-dən yuxarı, yəni tahikardiyaların və 45-dən aşağı olması bradikardiyalara səbəb olur. Tahikardiyalar zamanı deməli, onu aradan qaldırmaq üçün xəstəyə 2%-li 6 ml lidokain preparatı yer edilir. Sonra amiodaron preparatı ilə müalicə davam etdirilir. Amiodaronla davam etdirmək nə üçündür? Bildiyimiz kimi, amiodaron uzun müddətli təsir mexanizminə malikdir. Biz lidokainlə tahikardiyanı aradan qaldırdıqdan, novokainamidlə tahikardiyanı tənzimlədikdən sonra növbəti proses amiodaronun tətbiqinə keçməkdir.
Əgər kardiya bronxial asma bradikardiya fonunda baş veribsə də bu zaman deməli ürək döyüntülərinin sayını artırmaq üçün atropin preparatından 0,1%-li 1 ml və yaxud da adrenalin preparatından 0,1%-li 1 ml yeridilməsindən istifadə olunur. Bundan sonra prednizol İzadrin preparatı dil altına gerilir və glukokortikoidlərdən prednizolon əzələ daxili yeridilir. Ümumiyyətlə, xəstənin halını deməli, kritik vəziyyətdən çıxartdıqdan sonra, hemodinamikanı yaxşılaşdırdıqdan sonra dərhal koronografiya tədbirini həyata keçirdib, ürəyin deməli, angioplastikasına və aorta koronar şuntlanma əməliyyatının həyata keçirilməsinə başlamaq lazımdır. Ürək damar sisteminin növbəti kritik vəziyyətlərindən biri hipertonik krizlərdir. Hipertonik krizlərdə deməli, hipertoniya xəstəliyinin və ya simptomatik hipertenziyanın uzun müddət ərzində arterial təzyiqin yüksəlməsi ilə müşahidə olunan deməli, pisləşmiş halıdır. Hipertensiv krizin göstəricisi kimi diastolik arterial təzyiqin 120-130 mm civə sütunundan yuxarı olması götürülür. Etiologiyasına gəldikdə hipertonik krizlər deməli, yaradan səbəblər burada həm endogen faktorlar ola bilər, həm egzogen faktorların nəticəsində əmələ gələ bilər. Egzogen faktorlar nədir? Burada psixoemosional stres hallarıdır, his, həyacan, qorxu zamanı arterial təzyiqin kəskin qalxması baş verir. Hipertonik xəstələrdə isə bu hipertonik krizlərə gətirib çıxara bilər. Meteoroloji faktordur ki, meteo həssas insanlar, bu insanlardan biri də hipertoniya xəstəliyi keçirən insan, deməli, yaşayan insanlardır. Bunlar meteoroloji faktorlara, yəni havanın kəskin istiləşməsi və ya soyuqlaşması, havada maqnit dalğalarının olmasına kəskin reaksiya verərək, deməli, arterial hipertoniyanın bu zaman qalxması müşahidə olunur, kəskin qalxması müşahidə olunur. Xörək duzunun həddindən artıq istifadəsidir. Bayaq dediyim kimi, xörək duzunun həddindən artıq qəbulu, orqanizmə artıq mayeni, bu isə hemodinamikanın pozulmasına, yəni arterial təzyiqin yaralmasına səbəb olur. Digər bir faktor hipertensiv dərman maddələrinin qəbulunun yaddan çıxarılması və yaxud da başqa bir səbəbdən dayandırılması və alkoqolizmdən, deməli, alkoqoldan suyu istifadə etmə hallarıdır. Endogen faktorlarına gəldikdə isə, deməli, burada əsasən qadınlarda postmenopauza dövrü götürülür. Deməli, qadınlarda bildiyimiz kimi estrogen hormonlar, yəni qadın cinsi hormonları, qadınları ürək damar sistemi xəstəliklərindən qoruyan bir faktordur. Menopauza dövründə, postklimakterik dövrdə qadınlarda estrogenlərin miqdarının azalması və hətta demək olar ki, dayanması kəskin arterial hipertensiyaya, hipertonik krizlərə gətirib çıxarda bilər. Növbəti bir faktor ürəyin işemi xəstəliklərinin ağırlaşmalarıdır, baş beyinin işemiyasıdır. Sonra prostat vəzi adenomasının urodinamikasında pozğunluqlardır, ağırlaşmalardır və ocaqlı infeksiyaların ağırlaşmaları da deməli, son nəticədə gətirib hipertonik krizlərə səbəb ola bilir. Deməli, hipertoniya özü klinik gedişinə görə birinci və ikinci tiplərə bölünür ki, birinci tip hipertoniyalarda burada simptomlar tədricən, deməli, birinci tipdə üzr istəyirəm, simptomlar qəfləti başlayır. Bu zaman xəstədə bir neçə dəqiqədən 2-3 saata qədər davam edə bilər. Xəstədə pulsasiyalı baş ağrıları olur. Sonra oyanıqlıq, gərginlik, deməli, görmədə dəyişikliklər, tərləmə, dəri səthinin nəmliyi və s. bu kimi hallar olur. Tahikardiya. Bunun üçün əsas diaqnostik əlamət sistolik arterial təzyiqin yüksəlməsidir. Burada hipertoniya, deməli, zərbə həciminin artması hesabına yaranan, deməli, hipertoniyadır bu. Bu zaman xəstədə tahikardiyalar da yaranır. Və xəstədə şəkərin miqdarının cüzi qalxması, yəni cüzi hiperglikemiyaya da səbəb ola bilər. İkinci tip, deməli, arterial hipertensiyada burada tədricən inkişaf edir, uzun müddət davam etmə, yəni bir neçə, deməli, sutqaya qədər davam edə bilər. Burada ümumi beyin simptomatikası ilə, yəni baş ağrıları, yəni ümumi baş ağrıları, yəni pulsasiyalı yox, adi baş ağrıları olur xəstədə. Ondan sonra əzginlik, zəiflik, yuxululuq, sonra eşitmənin, görmənin zəifləməsi, ümumiyyətlə, nevroloji simptomatikanın əmələ gəlməsi halları olur.
Deməli, bu arterial hipertoniyanın yaranmasında əsas səbəb ümumi periferik damar müqavimətinin artması hesabına olur. Bu zaman xəstədə ürək vurğularının sayı ya normada qalır və yaxud da bradikardiya, yəni vurğuların sayı azala bilər. Burada əsasən diastolik arterial təzyiqin yüksəlməsi baş verir. Ümumiyyətlə, hipertoniya krizlərdə terapiyanın alqoritminə gəldikdə, hipertoniya krizlər öz ağırlıq dərəcəsinə görə çox ağır və nisbətən ağır deməli, krizlər ola bilər. Nisbətən ağır krizlərdə hədəf orqanların zədələnməsi yoxdur, nevroloji simptomatika yoxdur, xəstənin vəziyyəti demək olar ki, nisbətən yüngüldür. Bu zaman peroral dərman preparatlarının təyini mümkündür və xəstə 6-14 saatdan sonra dərhal 6-14 dəqiqədən sonra kontrol müayinədən keçirilməlidir. Bu zaman dedik ki, peroral dərman preparatları təyin olunur. Bunun üçün deməli kalsium kanalının blokatorlarından nifedipin preparatı dil altına yeritməklə 10-20 mg dozada dil altına yeritməklə təyin oluna bilər. Ümumiyyətlə çalışıb arterial təzyiqi 20 mm civə sütunundan, deməli, civə sütunu qədər aşağı salmağa çalışmaq lazımdır. Nifedipin preparatının növbəti dozası 8 saatdan sonra təyin edilməlidir. Əgər ehtiyac olarsa da diuretiklərin, yəni furosemid preparatının yeridilməsini deməli, aparmaq olar. Bundan başqa, deməli, belə hipertoniya krizlərdə klofelinlə doyma terapiyasından da istifadə edilə bilər ki, bu nədir? Yəni, ilk növbədə klofelinin 0,2 mg dozası yer edilir xəstəyə. Əgər arterial təzyiqin aşağı düşməsi müşahidə olunmursa da, yəni zəif aşağı düşürsə də, bu zaman növbəti doza, yəni 0,1 mg yer edilir. Ümumiyyətlə, klofelin 0,7 mg-dan çox olmayaraq orqanizmə yer edilməlidir. Və çalışmaq lazımdır ki, ümumi arterial təzyiqi əvvəlkindən 20%-dən çox olmayaraq aşağı salaq və bu da nə deməkdir? Yəni 200 mm civə sütununa qalxıbsa da biz çalışırıq onu 160 mm civə sütunu civarında saxlaya. Çünki kəskin salınması arterial təzyiqin hədəf orqanların işemiyasına gətirib çıxara bilər. Deməli, bundan sonra deməli, kontrol, nəbzin kontrol yoxlamaları birinci saat ərzində yoxlanılması hər 15 dəqiqədən bir aparılmalıdır. İkinci saatda hər yarım saatdan bir, üçüncü saatdan isə hər bir saatdan bir arterial təzyiqi yoxlamaq lazımdır. Hipertoniya krizin ikinci formasında isə burada nevroloji simptomatika ilə özünü göstərir. Retinopatiyalar olur, görmənin, eşitmənin pozulmaları baş verir, ağciyər ödemi, sinədə ağrılar, sonra katexolamin krizi və böyrək çatışmazlığı ilə nəticələnə bilir. Burada xəstənin vəziyyəti deməli, çox ağırdır, ümid verici deyildir. Ona görə təxirə salınmaz vena daxili tədbirlər həyata keçirmək lazımdır və dərhal xəstə hospitalizasiya olunmalıdır. Hipertoniya krizlərin deməli, ağırlaşmalarına gəldikdə, bura deməli, kəskin koronar sindromu, insultları, insultu, eklampsiyanı, sonra arterial qanaxmaları, aorta anevrizmasının deməli, laylanmasını, deməli, baş beynin ödemini və s. bu kimi halları misal göstərə bilərik. Ümumiyyətlə, arterial hipertenziyanın qalxması, yəni hipertoniya krizlər müalicə metodunu deməli, orada apardıqda hipertoniya krizləri bir neçə saat ərzində tələb edən hallar və hipertoniya krizlərin arterial hipertoniyanın aşağı salınmasının bir saat ərzində həyata keçirilməsini tələb edən deməli, hallar olaraq iki qrupa bölünür. Əgər arterial hipertoniyanı aşağı etmək bir neçə saat ərzində bizə imkan verən hallar bu hallar. Deməli, bu diastolik arterial təzyiqin 130 mm civə sütunundan yuxarı qalxması, bu zaman seçim preparatı kimi natrium nitroprusetdən, nitroqliserindən deməli, dilaltı təyin, vena daxili təyin edilir. Növbəti bir hal hipertensiv dərman maddələrinin qəbulunun dayandırılmasıdır. Bu da arterial hipertoniyanın kəskin qalxmasına səbəb olur ki, bu zaman 24-72 saat ərzində arterial hipertoniyanın kəskin artması baş verir. Bu zaman seçim preparatı prazazindən istifadə olunur.
Ağır yanıqlar zamanı baş verə bilər ki, bu zaman deməli kalsium kanalının blokatorlarından adenozin çevrici hormonunun inhibitorlarının, yəni kaptopril 25-50 mg dozada dil altına yer edilir. Kalsium kanalının blokatorlarına nifedipin dil altına yer etməklə təyin 10-20 mg dozada dil altına yer etməklə təyin olunur. Və beta adrenoblokatorlardan propranolol deməli per oral yolla deməli təyin olunur. Növbəti bir hal cərrahi əməliyyatdan sonra və ilkin postoperasyon dövrdə arterial hipertensiyalardır ki, deməli, burada da beta adrenoblokatorlardan abzidanın yer edilməsi deməli, göstərişdir. Bu zaman miotrop damar genəlici dərman preparatlarının yer edilməsi əks göstərişdir. Əks təqdirdə bu deməli, qan axmalara gətirib çıxara bilər. Deməli, növbəti hal bizdə arterial hipertoniya, arterial təzyiqi 1 saat ərzində aşağı salmağı tələb edən hallardır ki, bu zaman hədəf orqanların ürəyin zədələnməsi, mərkəz sinir sisteminin zədələnməsi baş verir ki, bu halda arterial təzyiqi 1 saat ərzində aşağı salmaq lazımdır. Bu hallara deməli, hipertonik krizlər fonunda kəskin sol mədəcik deməli, çatışmazlığıdır ki, seçim preparatı kimi burada kalsium kanalının blokatorlarından istifadə olunur. Nifedipin, amlodipin, ilkin seçim preparatı nifedipindir. Burada beta-adrenoblokatorların təyini əks göstərişdir. Onsuz da bildiyimiz kimi beta-adrenoblokatorlar sol mədəciyin yığılma qüvvəsini aşağı saldığına görə bizdə onsuz da sol mədəciyin kəskin pozulması sindromu olduğu, çatışmazlığı olduğuna görə yəni beta-adrenoblokatorların təyini əks göstərişdir. Digər bir hal hipertoniya kriz fonunda kəskin miokard infarktıdır. Bunun müalicəsi üçün deməli vena daxili nitratlar və yaxud da adenozin çevrici hormonu, hormonun inhibitorlarından istifadə olunur. Aortanın laylaşan anevrizmasıdır ki, buradan da beta adrenoblokatorlardan deməli propranololun təyin olunması göstərişdir. Əgər mərkəzi sinir sisteminin zədələnməsi ilə gedən hallar baş verirsə də bu beynə qansızmalardır. Sonra hipertonik ensefalopatiyalardır. Burada seçim preparatı kimi natrium nitroprusiddən istifadə olunur. Kəllə travmaları fonunda əgər olursa da arterial hipertensiya bu zaman 20 mg dozada labetalol tableti deməli izotonik məhlulda həll edilib vena daxili yer edilir. Növbəti bir hal eklampsiya halıdır. Eklampsiya halı buna hamiləliyin gecikmiş toksikoza halı deyirlər. Bu hamiləliyin 3-cü trimestrində kəskin hipertonik kriz şəklində özünü göstərir. Arterial təzyiqin kəskin artması şəklində özünü göstərir. Bu ciddi yataq rejimi tələb edən bir haldır. Həyat üçün təhlükəli olan bir həm gələcək körpənin həyatı üçün, həm də ananın həyatı üçün təhlükə yaradan bir haldır. Ona görə də xəstə bu zaman ciddi yataq rejimində olmalıdır. Burada uyanıqlığı aradan qaldırmaq üçün maqnezium sulfat preparatı, deməli 4-6 qram dozada vena daxili təyin edilməlidir. Növbəti bir halımız isə bizdə feoxromastomalı xəstələrdir ki, ümumiyyətlə feoxromastoma böyrək üstü vəzin, beyin maddəsinin xromafin hüceyrələrinin xoş xəstəli şiş xəstəliyidir ki, bu şiş xəstəliyi zamanı katexolaminlərin sintezi yüksək dərəcədə artmış olur və bu da arterial hipertenziyaya gətirib çıxardır. Damar, bildiyimiz kimi katexolaminlər ümumi periferik damar müqavimətini gücləndirdiyi üçün qan təzyiqini artırır və hipertonik krizlərə səbəb olur. Bu zamanda seçim preparatı beta 1 beta 2 adrena blokator olan fentolaminin təyin edilməsidir. İkinci bizdə təxirə salınmaz hal tələb edən deməli halımız ağciyər və ya tənəffüs sistemi ilə bağlı deməli xəstəliklərdir ki, bura bronxial astma tutmalarını, astmatik statusun farmakoterapiyasını misal göstərə bilərik. Ümumiyyətlə, bronxial asma nədir? Bronxial asma ağciyərlər, deməli ağciyər damarların, bronxların, ağciyər tənəffüs yollarının kəskin allergik iltihabı xəstəliyidir. Deməli, infeksiyanın İltihabın infeksiya və ya allergiya mənşəli olmasından asılı olaraq deməli, bronxial asma tutmalarının allergik mənşəli və qeyri-allergik mənşəli olmaqla iki qrupa bölünürlər. Qeyri-allergik mənşəli bronxial asma tutmaları zamanı deməli,
bronxlar o kadar həssas olurlar ki, hər hansı kiçik bir qıcıqdan belə kəskin bronxospazm əmələ gəlir və boğulma, xəstədə boğulmalar deməli öskürək şəklində özünü göstərir. Ümumiyyətlə, müasir alimlərin gəldiyi qənaət budur ki, hər beşinci astmatik xəstə öz peşəsinin qurbanıdır. Peşəsinə görə bu xəstəliyə düçar olmuşdur. Yəni, bronxial astmanı törədən qıcıqlandırıcı səbəblərə müxtəlif deməli, siqaret tüstüsünü göstərə bilərik, sonra müxtəlif qazların təsirini göstərə bilərik, müxtəlif kimyəvi maddələri, qıcıqlandırıcıları misal göstərə bilərik. Deməli, astmatik status nədir? Bronxial astmanın uzun müddət davam edən ardıcıl tutmaları şəklində, beta adrenal reseptorların uzun müddətli blokadası nəticəsində deməli, yaranan, ciddi həyatı təhlükə daşıyan ağır bir fəsadlaşma formasıdır. Bu zaman bronxların ödemlə dolması, qatı, çətin ayrılan bəlğəmlə tutulması baş verir. Bu da xəstənin təngi nəfəsliyinə, boğulmasına gətirib çıxarır. Kəskin hipoksiyalara səbəb olur. Gördüyümüz kimi bu şəkildə də normal, burada gördüyümüz normal bronxdur, yəni heç bir spazm yoxdur, heç bir mənfəz daralması yoxdur, lakin iltihablaşmış formada isə mənfəzin daralması və bu da sonraki nəticədə deməli, ventilyasiyanın pozulmasına gətirib çıxarır. Klassifikasiyasına gəldikdə, deməli, astmatik status öz patogenezinə görə zəif inkişaf edən astmatik status, buna metabolik astmatik status da deyilir, kəskin inkişaf edən astmatik status, buna anafilaktik astmatik status və anafilaktoid astmatik statusa bölünür. Mərhələsinə görə gəldikdə isə birinci nisbi kompensasiya mərhələsi, ikinci dekompensasiya mərhələsi, buna lal ağciyər mərhələsi də deyilir, üçüncü mərhələ isə hipoksik, hiperkapnik, deməli, koma mərhələsidir. Birinci mərhələ dedik ki, kompensasiya mərhələsidir. Burada ağciyər bronx mənfəzinin tutulması tam demək olar ki, az bir səviyyədədir. Lakin ağciyər ventilyasiyası hələ də tam saxlanılmış şəkildədir. Xəstənin vəziyyəti o qədər də pis deyil. Burada müalicə tədbiri kimi əsasən glukokortikosteroidlərin tətbiqi, yəni 8 mg kilogram hesabında deməli vena daxili prednizolon yer edilir. Sonradan dozanı 2 mg kilogram hesabında azaltmaq lazımdır. Miyotrop bronxial genəldicilərdən deməli 2.4%-li 10 ml eofilin deməli damar daxili yer edilməli, vena daxili yer edilməlidir. Təkrar deməli inyeksiya 2 saatdan və bundan sonra növbəti inyeksiya 12 saatdan sonra təyin edilməlidir. Rehidratasiya məqsədi ilə bu zaman deməli infuzion terapiya 5%-li glukoza məhluludur, izotonik natrium xlorid məhluludur, ringer məhlulunun köçürülməsi aparılır. Bronx mənfəzini çətin ayrılan bəlğəmdən təmizləmək üçün deməli vena daxili 10-30 ml miqdarında 10%-li natrium gazit preparatı və yaxud da deməli, ambraksol preparatının yer edilməsini aparmaq lazımdır. Dedik ki, burada trombozların əmələ deməli durğunluq trombozların əmələ gəlməsinə gətirib çıxardır ki, bu zaman ağciyər emboliyasının qarşısını almaq üçün trombolitik preparatlardan heparin 5000 təsir vadi miqdarında 2 dəfə, deməli, gündə 4 dəfə təyin olunur. Həmçinin atsidozu aradan qaldırmaq üçün 150-200 ml miqdarında 4%-li natrium hidrokarbonat preparatı vena daxili yerilir. Və bundan başqa, əgər ağciyərlərin infeksiyasına bakteriyalarda qoşulubsa da antibakterial terapiyaya keçmək lazımdır. Bu zaman beta-laktam və aminoqlikozid qrupu preparatlarından başqa digər antibiotiklərin təyin edilməsi aparılır. İkinci mərhələsi, dedik ki, dekompensasiya mərhələsidir. Buna lal ağciyər mərhələsi deyilir. Nəyə görə? Çünki ağciyər mənfəzinin, bronx mənfəzinin tutulması o qədər artır ki, ağciyərlərin ventilyasiyası demək olar ki, dayanır. Və burada ağciyərlərin, deməli, lal ağciyər mərhələsi, buna görə də həmin bu mərhələyə lal ağciyər mərhələsi deyilir. Bu xəstənin vəziyyəti burada kəskinləşir, pisləşir, bəlğəmin
ayrılması, xaric olması demək olar ki, tamamilə dayanır və bu bronx mənfəzinin tam tutulmasına səbəb olur. Burada birinci mərhələdə apardığımız müalicə tədbirlərini həyata keçirdirik. Yeganə fərq burada hormonların dozasının 1,5-3 dəfə artırılmasıdır. Yəni, hormonal dozanı artırırıq və ondan sonra yerdə qalan müalicə tədbirləri, yəni bronxların mukolitik preparatlarla bəlğəmin ayrılmasını təmin etməliyik bronxlardan. Ondan sonra tromboemboliyanı qarşısını almaq üçün heparinin tətbiqidir. Sonra bronx yenəlici preparat kimi eflin preparatının tətbiqi və rehidratasiya tədbirlərini aparmaq lazımdır. Burada dediyimiz kimi ağciyər ventilyasiyası pozulduğuna görə mütləq xəstəni endotraxial intubasiya edilib süni tərəfüz aparatına qoşmaq lazımdır. Üçüncü mərhələ isə hipoksiya, hiperkapniya mərhələsi, yəni hipoksiya, hiperkapniya koma mərhələsidir ki, bu mərhələdə deməli, xəstədə demək olar ki, ağciyər ventilyasiyası yoxdur, toxumalar demək olar ki, tam atidoz şəraitində, tam metabolik pozulmalar gedir. Buna görə də xəstəni ilkin tədbir kimi ağciyərlərin süni tənəffüs aparatına deməli, qoşmaq lazımdır. Müalicə tədbir kimi, xəstədə hiperkapniyanın artması, yəni karbon qazının artması, beyin damarlarının genişlənməsinə səbəb olur ki, bu da huşun alaqaranlıqlaşmasına, hətta komaya deməli, tam itməsinə, yəni koma halına gətirib çıxardır. Bu zaman müalicə kimi glikokortikosteroidlər hər bir saatdan 120 mg dozada venə daxili təyin edilir. 200-400 ml natrium hidrokarbonat preparatı təyin deməli, edilir. Bundan sonra yenidən həmin müalicə tədbirlərini aparmaq lazımdır. Ümumi anafilaksiya və anafilaksik şok ilə bağlı təxirəsi alınmaz hallarda. Deməli, anafilaksiya nədir? Deməli, anafilaksiya hər hansı bir zülal mənşəli yad bir cismin orqanizmə düşməsi nəticəsində yaranan patoloji haldır. Həmin bu yad cisim anafilaktogen deməli, adlanır. Anafilaktogen orqanizmi birinci dəfə düşdükdə heç bir patoloji deyil, heç bir klinik mənzərə özünü bir uzə vermir. Lakin orqanizmə düşmüş bu anafilaktogenin təsiri altında orqanizmdə patoloji dəyişikliklər baş verir. Yəni, 6-12 gün ərzində orqanizmdə həmin antigenə qarşı, anticismə qarşı antigen əmələ gəlir. Və növbəti dəfə həmin anafilaktogen orqanizmə düşdükdə kəskin patoloji hallar baş verir. Bu, həyati vacib orqanların zədələnməsi ilə müşahidə olunan kəskin patoloji hallar baş verir ki, bu da ürək damar sisteminin funksiyasının pozulması, kəskin pozulması hipotoniyalara səbəb olur. Deməli, ağciyərlərin funksiyasının pozulması təngi nəfəsliyə gətirib çıxardır. Deməli, belə boğulmalarla nəticələnir və sinir sisteminin pozulması huşun itməsi ilə nəticələnir. Gələnə bilər. Bunun deməli, ən ağır forması anafilaktik şok formasıdır. Deməli, anafilaktik şok dedik ki, həyatı vacib orqanların patologiyası ilə özünü bir uzə verir. Anafilaktik şoku yaradan əsas allergenlərə, deməli, bunlar dərman maddələri ola bilər, yad mənşəli zülallar ola bilər, burada deməli, qan köçürmələri, sonra plazma əvəz ediciləri, zərdabları, vaksinlər və s. kimi maddələri misal göstərə bilər, müxtəlif qida məhsullarının təsirindən ola bilər, soyuq havanın, soyuğun ümumiyyətlə təsirindən baş verə bilər, lateksdən, rezindən istifadə zamanı və şok halları ola bilər. Patogenezdə dedik ki, təcili allergik reaksiyaların əmələ gəlməsi ilə bir neçə orqan və əmələ gəlməsində bir neçə orqan və sistemlər iştirak edir ki, bura ürək damar sistemidir, tənəffüs sistemidir, sinir sistemidir, dəri və selikli qişalardır, endokrin sistemlər deməli bu patologiyalarda iştirak edir. Klinikasında dedik ki, burada kəskin ürək çatışmazlığı olur, arterial hipertensiya, deməli arterial təzyiqin kəskin aşağı düşməsi olur. Boğulmalar da kəskin tənəffüs çatışmazlığıdır. Sonra ağciyər ödemidir. Bunlarla müşahidə olunur. Deməli əmələ gətirdiyi deməli fəsadlara nə görür? Huşun itməsidir. Səpkinin şişin, dəridə hiperemiyaların əmələ gəlməsidir. Sonra dilin şişməsi, udmanın mümkünsüzlüyüdür. Udlağın və tənəffüs yollarının əzələsinin
şişməsi nəticəsində tənəffüsün demək olar ki, tam dayanması və letal nəticəyə səbəb ola bilir. Farmakoterapiyasına gəldikdə ilk olaraq burada allergenin qan dövranına daxil olmasının qarşısını almaq lazımdır. Əgər dərman maddəsinin vena daxili yer edilməsi nəticəsində baş verirsə, bu zaman dərman maddəsinin yer edilməsi dayandırılmalıdır. Əgər hansısa bir həşərat dişləməsi nəticəsində baş verirsə də, həmin həşəratın dişlədiyi yerdən eksudatın kənarlaşdırılmasıdır və həmin yer nahiyədən nisbətən yuxarıda deməli, sıxıcı manjetlərin qoyulmasıdır, yəni qanın sorulması, qan dövranına qoşulmasının qarşısını almaq tədbirləridir və ilkin tədbir kimi burada ürək damar sisteminin fəaliyyətini yaxşılaşdırmaq üçün adrenalin preparatını 0,1%-li adrenalinin 0,5 və ya 1 ml dozada yer edilməsini aparmaq lazımdır. Burada sistolik arterial təzyiqin 90 ml civə sütunundan aşağı olduqda deməli, bu zaman maye keçirilməsini aparılır. Prednizolonla terapiya aparmaq lazımdır. Ondan sonra antihistamin preparatlarından dimedroldur, təbii ki, lisoprasindir və s. bu kimi preparatlar yer edilməlidir. Əgər bronxospazma da aradan qaldırmaq üçün beta-adrenomimetiklərdən inibulizer şəklində, yəni ingalyasiyalar şəklində salbutamol, ventalin və s. bu kimi preparatlardan istifadə etmək, ingalyasiya etmək lazımdır. Endokrin sistemi və şəkərli diabetlə bağlı təxirəsi alınmaz hallara gəldikdə isə, deməli, bunlar şəkərli diabet, insulin dirənçliyi, hipo və hiperglikemik halların farmakoterapiyasıdır. Ümumiyyətlə, şəkərli diabet nədir? Şəkərli diabet bildiyimiz kimi qanda şəkərin miqdarı sabit, konstant bir kəmiyyətdir. Yəni, bu 3,3, 5,5 arasında olması bu normal haldır. Yaşdan asılı olaraq nisbətən dəyişə bilər. Yəni, ümumi normada 3,3, 5,5 arasında olmalıdır. Deməli, şəkərin miqdarının azalması hipoqlikemiyalara, artması isə hiperqlikemiyalara gətirib çıxardır. Ümumiyyətlə, əgər xəstə qanda şəkərin miqdarını tənzim edə bilərsə də, bilirsə də, yəni normada saxlaya bilirsə də, şəkərli diabet xəstəlik yox, bu həyat tərzinə çevrilir. Yəni, həyat tərzindən asılı olaraq şəkərli diabetin iki tipi təyin olunur. Tip 1 şəkərli diabet, bu zaman xəstə insulindən asılı bir vəziyyətdə olur, yəni daima insulin terapiyası aparmalıdır və yaxud da avtomatik insulin pompaları implantasiya olunur ki, bu da avtomatik şəkildə insulinin ifraz olunması aparılır. İkinci tip xəstələrdə isə bu peroral hipoqlikemik dərman preparatlarının qəbul edən xəstələr tipidir ki, əgər burada da peroral qəbul olunan dərmanlar effekt vermədikdə növbəti mərhələ insulin terapiyasına keçmək lazımdır. Deməli, şəkərli diabetin komatoz hallarına gəldikdə dedik ki, şəkərin miqdarının artması və ya azalması ilə deməli, hipoqlikemiyalar və hiperqlikemiyalar nəticəsində xəstənin vəziyyətinin kəskin pisləşməsi baş verə bilər və bu şəkərin miqdarının artması, yəni 8,9 millimol-litrdən yuxarı olması hiperqlikemiyalara gətirib çıxardır. Kəskin artması hətta nəticədə koma ilə nəticələnə bilər. Ümumiyyətlə, koma nədir? Koma həyati vacib orqanlar, orqan və sistemlərin deməli, funksiyasının pozulması ilə gedən bir haldır. Koma Yunan sözündən götürülüb dərin yuxu deməkdir. Koma vəziyyətində deməli, orqanizmin ürək fəaliyyəti zəifləyir, tənəffüs fəaliyyəti zəifləyir, tənəffüsün getdiyi İkcə dərinləşmiş tənəffüs baş verir, hiperarterial təzyiq aşağı düşür və xəstə huşunu itirir. Deməli, əgər xəstə qandan şəkərini normada saxlaya bilərsə, bu halların qarşısını almaq mümkündür. Hiperqlikemiya hallarına gəldikdə burada artma deməli, əmələ gəlmə səbəblərindən asılı olaraq ketoatidatik hiperqlikemiya, hiperosmolyar hiperqlikemiya və hiperlaktozidemik qlikemiya növləri vardır. Deməli, şəkərin miqdarının qanda 2,8 millimol-litrdən aşağı olması və yaxud da ki, 2,2 millimol-litrdən, hətta heç bir simptomsuz qanda şəkərin miqdarının 2,2 millimol-litrə düşməsi bu hipoqlikemiya halı sayılır və mütləq burada müalicə tədbirlərini aparmaq lazımdır. Hiperqlikemik komaların əmələ gəlmə səbəblərinə gəldikdə isə müxtəlif səbəblərdən əmələ gələ bilər. Bu, şəkərli diabetin kontrolsuz müayinəsidir. Yəni, uzun müddət
diabet xəstəsi dərman preparatı qəbul edir. Lakin nəzarətdə saxlamır, daima kontrolda saxlamır. Ola bilər ki, peroral, bayaq dediyim kimi, dərman maddələrinin qəbulu insulinin, şəkərin miqdarının azaldılmasına kömək edə bilmir. Bu zaman terapiyanı dəyişmək tələb olunur və xəstənin bundan xəbəri olunur. Bu da şəkərin miqdarının kəskin artmasına səbəb ola bilər. İnsulin qəbulundan imtina, bu hər hansı bir səbəbdən deməli, xəstə insulin qəbulundan imtina edəndə ola bilər. Şəkərli diabetin ilkin dövrlərində, ola bilsin ki, xəstə şəkərli diabetə tutulub, lakin bundan xəbəri yoxdur və bu zaman demək, tədricən qanda şəkərin miqdarının artması xəstənin vəziyyətinin pisləşməsinə və nəticədə koma hallarına səbəb ola bilər. Qidalanmanın pozulması, xəstə şəxs deməli, karbohidratlarla, yağlarla zəngin qədər maddəsini qəbul edər və dərmanın dozasını artırmasa, bu da qanda şəkərin miqdarının artmasına səbəb ola bilər. Və bir də növbəti bir səbəb, şəkərli diabeti olan xəstələrin travması və yaxud da infeksiyalarının, ağırlaşmış infeksiyalar nəticəsində hiperqlikemik komalara gəlir. Gətirib çıxara bilər. Ketoatidatik hiperqlikemiya nədir? Deməli, bu tip bir şəkərli diabetə aid olan bir haldır. Deməli, həmin şəxsdə uzun müddət insulin olmaması nəticəsində, qanda şəkərin miqdarının tədricən artması nəticəsində xəstənin vəziyyəti get-gedə pisləşir. Yəni, daimi baş ağrıları olur, halsızlıq, yuxululuq olur, xəstədə iştahsızlıq inkişaf edir, sonra ətraflarda, qarın nahiyəsində ağrılar olur, sonra bu xəstələrdə kusmal tip deməli, tənəfüs olur, bu tənəfüs nəcür olur, deməli, tənəfüs dərinləşir, lakin sayı azalmış olur, xüsusi küylü deməli, tənəfüslə, səslərlə nəfəs alır. Xəstənin üzü hiperemiyalaşır, xəstənin qanında deməli, hiperqlikemiyalar, sonra hiperketonemiya, atidoz əmələ gəlir. Bundan başqa hipokalemiya, yəni elektrolit balansı da pozulduğu üçün hipokalemiya əmələ gəlir. Sonra sidikdə qlikozuriya baş verir və deməli, asetona qarşı müsbət reaksiyalar olur. Həmçinin xəstənin ağzından bu zaman aseton iyi gəlir. Terapiyasına gəldikdə ilk növbədə burada qidanın rasionunun tərkibindən yağ məhsullarını deməli, kənarlaşdırmaq lazımdır. Karbohidrogenlərin qəbulunu azaltmaq lazımdır. İnsulinə terapiya aparmaq lazımdır. İnsulinə terapiya apararkən qısa təsir müddətinə malik olan insulin preparatlarından istifadə etmək lazımdır. Çünki uzun təsir müddətli insulin preparatları tədricən deməli, mənimsənildiyi, tədricən təsir göstərdiyi üçün onlar deməli, hiperqlikemiya vəziyyətini daha da ağırlaşdırır, koma vəziyyətinə gətirib çıxarda bilər. Ona görə qısa təsir müddətli insulindən istifadə olunur. Bu, aktropit preparatı ola bilər, əzələ dəraltı yer edilə bilər və yaxud da insulin rap preparatı ola bilər ki, vena daxili yer edilə bilər. Sonra rehidratasiyanı dedik ki, xəstədə güclü tərləmələr olur. Rehidratasiyanı bərpa eləmək üçün burada izotonik duz məhlullarından istifadə olunur. Elektrolit mübadiləsinin korreksiyası üçün xəstələrdə hipoqlikemiya halı baş verir ki, elektrolit mübadiləsini bərpa etmək üçün bu zaman kalium preparatlarından, panangin preparatının deməli, vena daxili yer edilməsi təyin olunur. Qələvi turşu müvazinətini bərpa etmək üçün 4%-li natrium hidrokarbonat preparatı təyin olunur. Ürək çatışmazlığının deməli korreksiyasını, hipovolemiyanı aradan qaldırmaq üçün burada deməli kardiogen preparatlardan deməli strafantin preparatının təyini, ondan sonra kardiogen stimulyatorlardan kofeinin, kamforanın təyinini deməli aparmaq lazımdır. Hiperosmolyar hiperqlikemiya nədir? Hiperosmolyar hiperqlikemiya tip 2 şəkərli diabet üçün xas olan bir haldır. Bu, 50 yaşdan yuxarı olan şəxslərdə, xəstələrdə əsasən biruzə verir. Xəstələrin deməli, ağır, klinikası ağır və orta ağır gedişli olan xəstələrdə üzə verir. Bu xəstələrdə dispeptik əlamətlər zamanı, qusma, ishal zamanı, sonra kəskin travmalar zamanı, deməli, infeksiyaların ağırlaşmaları nəticəsində deməli, hiperosmolyar hiperqlikemiya deməli, əmələ gəlir ki, bunun da
Deməli, klinikasında əsas simptomlar poliuriyadır, yəni sidiyin həddindən artıq çox olması, polidipsiyadır, kəskin deməli, susuzluq hissidir, bu zaman xəstələrdə kəskin susuzluq hissi olur, dəri və silikli qişaların quruluğudur, dərinin turqorunun pozulmasıdır, sonra hipertermiyadır, hipotoniya hallarıdır, bu zaman xəstələrdə səthi və tezləşmiş tənəffüs olur. Sonra nevroloji pozğunluqlar, subkoma halları, sapor halları, yəni əgər koma halında xəstə huşunu tam itirir, ətraf qıcıqlara qarşı tam reaksiyasızlıq halıdırsa, subkoma halında, sapor halında xəstədə yarım subkoma vəziyyətidir. Burada xəstədə reaksiyalara qarşı deməli reflektor cavab reaksiyası var, kənar qıcıqlara qarşı reflektor reaksiya var. Lakin deməli, iradi hərəkətlər icra eləyə bilmir, yarım huşsuz vəziyyətdə olur. Trombozlar əmələ gəlir xəstələrdə, xəstədə hiperketonemiya olur, lakin ketonuriya olmur. Xəstənin ağzından bu zamanda aseton iyi gəlir. Terapiyasına gəldikdə dedik ki, xəstədə kəskin deməli, diurez olduğuna görə orqanizmdə mayenin kəskin kənarlaşdırılması getdiyi üçün turqorun pozulmasına səbəb olur. Bunun üçün mütləq rehidratasiya tədbirlərini həyata keçirmək lazımdır. Deməli, bir sutka ərzində 10-20 litrə qədər orqanizmə maye köçürülməlidir. Əvvəlcə hipotonik məhlul, natrium hidroxloridin 0,45%-li məhlulu, sonra isə izotonik məhlulu köçürülür. Ondan sonra zəif, deməli, az dozada insulinə terapiya aparılır. Elektrolit mübadiləsinin bərpa olunması üçün deməli panangin preparatı yer edilir. Trombozların profilaksikası üçün burada deməli fraksiparin preparatından deməli istifadə, heparin fraksiparin preparatlarından istifadə olunur. Beyin ödeminin inkişafının qarşısını almaq üçün dehidratasiya tədbirində həyata keçirmək lazımdır ki, bu da sidik qovucuların təyini, yəni furosemid preparatının təyini 20-40 mg dozada deməli təyin edilməlidir. Laktozidemik hiperglikemiya nədir? Deməli, bu hal uzun müddət biguanitlərlə, biguanit qrupasından olan hipoglikemik dərman preparatlarla müalicə olan, alan şəxslərdə baş verir. Bu zaman xəstədə sürətlə, koma halı xəstədə sürətlə inkişaf edir. Dispeptik əlamətlərlə baş verir, qusma, ishal baş verir. Qarında, əzələlərdə, ürək nahiyəsində kəskin stenoz ağrılar olur. Sonra qusmalı tipli tənəffüs olur xəstələrdə. Asidoz baş verir, deməli, ürək damar sistemi çatışmazlığı, kollapsa və huşun istiməsində nevroloji pozğunluqlara, deməli, ifliklərə deməli, gətirib çıxara bilir. Koma zamanı zəif hiperglikemiya müşahidə olunur, lakin xəstədə hiperketonemiya müşahidə olunmur və bu zaman xəstəliyin proqnozu heç də qənaətbəş deyil, burada ölüm deməli, 50%-dən çox təşkil edir. Terapiyasına gəldikdə burada ilk növbədə asidozu aradan qaldırmaq lazımdır. Asidoza və hipoksiyaya qarşı 4%-li natrium hidrokarbonat məhlulunun deməli köçürülməsi, vena daxili köçürülməsi aparılır. Qlukozanın tənzimlənməsi üçün 5%-li qlukoza məhlulunda insulin preparatı həll edilib deməli kiçik dozalarla yer edilir. Sonra plazma və reapoliqlikum vena daxili yer edilir, oksigenoterapiya aparılır. Hipoglikemik komaların əmələ gəlmə səbəblərinə gəldikdə dedik ki, hipoglikemik komalar qanda şəkərin miqdarını 2,8 millimolitrdən aşağı düşməsi nəticəsində hipoglikemiyə əmələ gəlir. Bunun əmələ gəlməsində rol oynayan səbəblər insulinin deməli, və hipoglikemik preparatların dozasının artırılmasıdır, ağır fiziki iş zamanıdır, metabolizmin pozulması nəticəsində, sonra endokrin vəzidə mədaltı vəzinin disfunksiyası nəticəsində, şiş xəstələri nəticəsində bəzən insulinin hiperifrazı baş verir. Bunun nəticəsində böyrək və qaraciyər çatışmazlığında və karbohidrat mübadiləsinin pozulması nəticəsində və s. bu səbəblərdən deməli, hipoglikemiyalar əmələ gələ bilər.
Hipoglikemik komanın deməli əlamətlərinə gəldikdə burada kəskin acılıq hissi, əllərin əsməsi, zəiflik, sonra dərinin nəmlənməsi, hipotoniya halları, sonra ürək fəaliyyətinin zəifləməsi və s. bu kimi hallarla özünü göstərir. Müalicəsində burada ilk növbədə xəstəni sakit vəziyyətdə böyrü üstə uzatmaq lazımdır. Xəstə deməli İlkin tədbir kimi xəstəyə, əgər əl altında varsa da, qlukoza məhlulu, əlbəttə ki, danışdığım bu stasionar şəraitdə danışılır. Əgər ev şəraitindəsə, xəstəni sakit vəziyyətdə uzadırıq. Əgər xəstənin huşu özündədirsə də, bura xəstəyə deməli, asan mənimsənilər karbohidratların yer edilməsi, məsələn, şəkərin suda həll edilib yer edilməsi, içirilməsi deməli, aparılmalıdır. Əgər stasionar şəraitdədirsə də, bu zaman qlukoza terapiyası 40%-li 50-60 ml miqdarında deməli qlukoza yer edilməlidir. 5-10 dəqiqədən sonra xəstənin huşu özünə gəlməzsə 0.1%-li 1 ml adrenalin deməli təyin edilməlidir. Glukagon 1 ml dozada deməli 1 mg dozada glukagon deməli vena daxili yer edilir. Beyin ödeminin qarşısını almaq üçün xüsusi deməli yığıntıdan deməli qarışıqdan deməli eofilin, lazix və strafantinin deməli hər üç preparatı fizioloji məhlulda qarışdırıb vena daxili deməli yavaş-yavaş yeritmək lazımdır. Mühazirəmiz bu qədər. Diqqətinizə görə minnətdaram. Suallarınız varsa buyurun. Çox sağ olun.